Yenə gecə düşdü, yenə də təkəm. Otaqdan səs gəlir, sükutun səsi. Eşitmək çətindir bu səssizliyi, duymaq üçün tutasan gərək nəfəsi. Ara bir körpə səsi də gəlir, gözündən dünyanın yaşını tökən. Bu səsi hər yoldan keçən eşitməz, eşidər ayrılığa əzabını çəkən. Gündüzlər yanımda milyonlar gəzir, gecələr birini gəzir gözlərim. Bir adam nə qədər tək qalsın axı, qaranlıq görməkdən bezir gözlərim. Nə yar var, nə yardan əsər əlamət, sadəcə o səsdir qulaqlarımda. Elə bil gedəndə edib əmanət, zümzümə edirəm dodaqlarımda. Bu günahın səsi, yanlış səsidir, etdiyin səhvləri eşidirəm mən. Bəlkə də etdiyin qarğış səsidir, səsinlə könlümü üşüdürəm mən. Sus daha, nə olar, yetər, sus daha. Eşitmək ağırdır mənə bu səsi. Nə qədər yalvarım axı Allaha, ya kəssin bu səsi, ya da nəfəsi.